Tanınmış aparıcı Lalə Azərtaş paylaşımı ilə diqqət çəkib. Big az xəbər verir ki, aparıcı Instagram hesabında övladları ilə birlikdə görüntülərinə, fotolarını paylaşıb. Böyük qızı Gülərənin 14 yaşını qeyd edən Lalə fotoların şərh bölümünə xoş sözlər yazıb. Fotolardan doğum gününün evdə qeyd olunduğu bəlli olub. Mənim qələbə xanımım, ilk sevgim, arzu və ümidim, kül balam, Gülərə qızım uğur günü mübarək. Səni mənə yazan Allahıma sonsuz şükürlər olsun. İndi bircə arzum var. Allahım sənə və bütün balalarımıza ən gözəl bəxti yazsın. Sağlam, xoşbəxt və vətənimizə layiq evrad olsun. Təbriklərə onun izləyici kütləsi də qoşulub. Qeyd edək ki, aparıcının 2 qız övladı var.